Ari Aster'in Midsommar adlı filmi mənə görə, yəni daha əvvəl belə bir qorxu janrı, belə bir qorxu filmi izləməmişdim. İzlədiyim bütün qorxu filmlərinin tamamilə əksində bir filmdir. Folk horror janrındadır film, yəni xalqların qorxusu. Normalda biz qorxu filmi nə deməkdir? Qan, şiddət, əsasən qaranlıq atmosfer. Bu filmdə isə qaranlığın əksinə çox daha işıqlı, rəngli, çox daha məsum görünən təbiətlə iç-içə, yaşıllıq, gül çiçəklik, insanlar, ağ geyinmiş insanlar, yəni bir növ insan baxanda vizual olaraq ürəyi açılacaq bir görüntüdür. Belə bir qorxu filmi təsvir eləyin ki, içində o qədər də şiddət, qan yoxdur və filmin başlanğıcında bir rəsm təsviri ilə görürük. Özəlliklə oradakı filmin ilk səhnəsindəki rəsmdəki günəş daha sonradan aydınlaşacaq bu sarı rəngin də belə deyim təsadüfi seçilməmişdi filmdə. Deməli ilk başda Deni adlı qızı görürük. Onun sevgilisi var, aralarında o qədər də bağları artıq qalmayıbdı demək olar və bipolar xəstəliyi olan bir bacısı var. Bu bacısı da davamlı olaraq ona intihar etmə barədə meyllər atır. Amma bir gün deməli o yenidən bu meyllərdən birini alır, amma burada fərqli bir nüans var. Çünki bacısı ona özü ilə bərabər ailəsini də öldürdüyünü yazmış olur və Deni orada kriz keçirdir, əlaqə yaratmağa çalışır, sevgilisi ilə də əlaqə yarada bilmir və beləcə qızın travmasını görürük. Hekayəsinin başlanğıcında ailəsini itirmiş, travması olan bir qız, dediyim kimi sevgilisi ilə də münasibəti çox gəlizdir, gaslight eləyir. Hətta filmin əvvəllərində görürük ki, qıza üzr istəmədiyi halda məsəl üçün üzr istədiyini deyir və yaxud da ki, dostları ilə dialoqlarında anlayırıq ki, dostlarına şikayətlənir münasibəti barədə və dostlar da ona deyirlər ki, sən onun psixoloqu deyilsən, sən onun münasibətsən. Qız özü də telefon danışıqlarında Deni də bunu öz dilindən deyir ki, o məndən uzaqlaşacaq, çünki mən ona ancaq problem yüklüyürəm, öz problemlərimi danışıram, o məndən bezəcək. Yəni arada belə bir sevgi münasibəti olsa da, belə bir sevgilisi var, yəni ailəsi olmadığı üçün tək münasibəti sevgilisidir və böhran içərisindədir bu qız. Və bir gün dostlarıyla, sevgilisinin dostlarıyla görüşərkən orada təsadüfən anlayır ki, onlar bir festivala gedəcəklər. Bu festival aralarındakı dostlarından birinin yaşadığı qəsəbəyə aiddir və onlar 90 ildən bir belə rituallar, festivallar keçirirlər. Və bunlar da dostları ilə sevgilisi də bu festivala gedir və sadəcə mədəniyyət üçün Denini sevgilisi təklif edir festivala getməyə və Deni qəbul edir. Çünki artıq edəcək başqa bir şey yoxdur və hekayə başlayır, onlar yola düşürlər festivala getmək üçün. Filmin bu hissəsinə qədər həm musiqisi, soundtrackdə görürük ki, çox gərgin, qaranlıq belə deyim, negativ musiqi idi. Həm də ki, ortamlar, Deninin otağı, qaranlıq, sıxıcı otaqlar, kiçik, dar otaqlar. Amma bu festivala getdikdən sonra dediyim səhnələr başlayır. Yəni heç bir qorxu filmdə mən belə vizuallıq görməmişdim. Təbiət, uçsuz bucaqsız geniş təbiət. Təbiət qoynunda ağappaq, rahat geyimlər geyinmiş insanlar, istər qadını, kişili, hər tərəf belə deyim, günəş işığı, aydınlıq və bunları qarşılayırlar. Qarşılayan kimi bunlara içki dəvət eləyir, içki ilə verirlər. Hansı ki, Deni birinci içmək istəmir, otağına çəkilmək istəyir, amma dostları içmək istəyir. Sonra deyirlər ki, yox, biz bunu birlikdə içməliyik. Və burada da bir növ məcbur qalır artıq uyum göstərmək üçün, içkini içir. Və sonraki səhnədə artıq da onun bir qəribəlikləri, yəni bu içkilərdə halüsinasiya yaratdığı üçün bilirik ki, özü göbələkdən hazırlanmış içkilər, yeməklər olur bunlar. Və bunlar bir növ halüsinasiyalar görməyə başlayırlar. Məsələn, Deni ayağının altına baxır, fərqli şeylər görünür gözünə. Daha sonra yatır, oyananda nə qədər yatdığını bilmir.
Və bu filmi nəyə görə çox sevdim? İzlədiyim bütün qorxu filmlərindən fərqi odur ki, məsələn, Dəccaldan Omen filmində danışanda da və yaxud da ki, Qiyamətin 4 atlısını danışanda da İsa'nın zühur edərkən ağ geyimdə məsum obrazında insanları aldadacağını demişdi. Yəni o insanlara özünü Dəccal olaraq qorxunc bir bədheybət olaraq insanların qarşısına çıxmırdı. Çünki belə çıxsa insanlar ondan qaçacaq, onunla mübarizə aparacaq. Əksinə nə edirdi? İsa rolunu, saxta peyğəmbər, saxta İsa rolunda məsum bir obrazda, xilaskar obrazında insanları xilas edən qiyamətin sonunda bir obraz olaraq çıxır və insanlar belə olan halda daha çaşqınlıq yaşayırlar. Yəni onunla əlbəttə ki, bu halda mübarizə aparmayacaqlar. Ünlü düşünür Firdevsin də dediyi kimi ən güclü silah məsumluqdur. Yəni insanlar məsumluğu ilə digərlərini asanlıqla manipulyasiya eləyə bilirlər. Yəni təhlükə varsa və yaxud da ki, Balzac'ın nümunə gətirmək istəyirəm. Çünki Balzac'ın da Validədəki Zambaq əsərində bir sözü çox xoşuma gəlmişdi. Deyir ki, biz sevdiyimiz insanlara qarşı zəifik. Yəni biz düşman olaraq gördüyümüz və yaxud da ki, özümüzü qorumalı olaraq düşündüyümüz insanlar tərəfindən özümüzü müdafiə instinktində olduğumuz üçün qorumuruq və beləcə də onlar tərəfindən nadirən zərər görürük. Əksinə insanın öz doğmaları zərər verir. Çünki doğmalarımıza qarşı müdafiəmiz olmamış olur. Yəni özümüzü müdafiəsiz saxlayarıq. Burada da yəni bənzər hekayədir. Çünki bu insanlar təhlükə görmürlər. Əksinə çox təmiz, çox məsum görünən bir ortamdır. İnsanların geyimlərinə baxsaq, ağ geyimdədirlər. Nəyə görə? Ağın təbii ki, təsadüf seçilmiş bir rəng deyil. Ağ bilirik ki, məsumluğun rəmzidir. Məsələn, günahlandırılmış adi mağazin xəbərlərində də görə bilərik ki, hansısa pop ulduzuna nəsə günahlandırılırsa, o çox vaxt ağ geyimdə ağ geyim geyinərək jurnalistlərə hesabat verir və yəni ağ rəng məsumluğun təmsilidir və bu insanlar burada ağ geyiniblər. Yəni ilk başda heç təhlükə gözləmirsən burada. Səni asanlıqla və yaxud da ki, sənə içkilər verirlər, amma sən özünü müdafiəsiz saxlayırsan. Yəni çünki bu adamlar gənc, gözəl insanlar, ağ geyimli insanlar, bu insanlardan adama zərər gəlməz. Ona görə də müdafiə sistemin artıq yoxdur. Aradan qaldırmısan, müdafiəsizsən. Nəyə görə müdafiəsizsən deyirəm? Çünki daha çox tələyə düşürsən və Deni'nin hekayəsinin də əslində nəyə görə Deni'nin hekayəsi olduğuna baxanda Deni travması olan, müdafiəsiz olan bir insandır. Bu filmdə əsas motivlərdən biri kollektivçilik və fərdlər olaraqdır. Biz bilirik ki, insan təkamüldə də həyatda qalmaq üçün müəyyən bir qrupa, bir kollektivə aid olmalıdır həyatda qalmaq uğrunda. Əgər kollektivə hansısa bir qrupa aid olmasaq, biz var ola bilmərik. Məsələn, bu qruplaşmalara adi futbol komandaları var, tutalım deyək, hansısa bir futbol komandasına aidsən, bunun özü də bir qrupa aid olma hissidir və yaxud da ki, dinlər, məzhəblər hamısı insanın hansısa bir qrupa aid olub rahatlama, güvən əldə eləmə, yəni bir yerə aidiyyətlıq hissidir. İnsanda çünki aidiyyətlıq hissi çox önəmlidir. Amma Deni'nin bu hissi yoxdur. Nəyə görə yoxdur? Çünki ailəsi öldürülübdür. Özünün də sevgilisi var, amma filmdə də oğlanlardan biri, hansı ki oğlanı kim olduğunu sonradan anlayacaq. Ona deyir ki, sən amma sevgilini də deyir ki, evin kimi hiss eləmirsən. Yəni tək yaxını, doğması sevgilisidir, onunla da münasibəti yaxşı deyil. Yəni ona da aidiyyətlıq hiss eləmir. Bir növ boşluqdadır və hansısa bir kollektivə həyatda qalmaq üçün, mənəvi olaraq da həyatda qalmaq üçün bir kollektiv, bir topluluq axtarır. Ora aid olsun, təkamülündəki o rahatlama yaransın. Yəni çünki həyatda boş qalsan, tək qalsan, gücsüz qalarsan və səni məhv eləyərlər. Ailə bağları da həmişə məsəl üçün özünü təhlükədə hiss eləyən toplumlarda, şərq toplumuna və qərb toplumuna baxsaq, qərb toplumları daha fərdiyyətçidir deyərdim. Şərq toplumu isə daha çox qəbilə halında hələ də yaşayır. Bunun da səbəbi təhlükə. Yəni nəyə görə təhlükə dediyim nədir? Sistem olaraq
avtoritar sistemlərdə yaşayırlar, totalitar sistemlərdə yaşayırlar, şəriət sistemlərində yaşayırlar ki, bu sistemlər də onlara özlərini təbii ki, təhlükədə hiss elətdirir, azad hiss elətdirmir. Təhlükədə də hiss elədikləri üçün daha çox bir-birlərinə bağlanırlar. Yəni Danny'nin də belə bir aidiyyətlıq problemi var və o bu səbəbdən manipulyasiyaya, yəni daha açıqdır. Yəni seçilmə səbəbi də əslində sonda anlayırıq ki, o seçilmişdi. Seçilmə səbəbi də təriqətlər çox vaxt zəif insanları seçirlər. Burada zəif dediyim maddiyyat olaraq yox, mənəvi olaraq boşluqda olan insanlardan gedir söhbət. Məsələn, Kedicik bəlgəsəlini izləmişdik Adnan Oktarın. O bəlgəsəldə də çox vaxt imkanlı belə olsalar qızların ailələri ilə problemi olan qızları görürdük. Hansı ki, Adnan Oktarın özünə də baxanda, indinin özündə də onun verilişlərinə baxanda daha çox gülürük, zarafatlaşırıq. Yəni o qədər də təhlükəli görünmür. Hə, orada qadınlar da gülürlər, əylənirlər, lağa qoyuruq. Amma Kedicik bəlgəsəlini izləyəndən sonra oradakı qadınların hekayələrin nə dərəcədə dəhşətli olduğunu görmüşdük. Yəni tamamilə bir təriqət idi Adnan Oktarda və o qadınları təcavüz elətdirirdi, videolara çəkirdi və daha sonra tamamilə əllərini, qollarını bağlayaraq, yəni istədikləri hər şeyi elətdirirdi o qadınlara. Oradakı izlədiyimiz və güldüyümüz qadınların əslində çox dəhşətli hekayələri var. Dediyim kimi, amma bu adamlar, Adnan Oktar rahat şəkildə özünü gizlətmir. Ekranlara çıxır, çünki ona baxanda heç bir təhlükəni görmürük. Qadınlar da estetika eləyiblər, bəzəniblər, çıxırlar orada Adnan Oktara təriflər deyirlər. Yəni təhlükəni olduğu kimi bizə göstərmək əksinə bir də qəşəng göstərir. Məsəl üçün qadınların bəzənməsini deyirdi ki, özü danışırdı ki, qadınlar gözəl, yəni bu cənnəti bu dünyada yaşamaq kimi, yəni bir növ hurilər yaratmışdı o qadınlar. Yəni baxanda ilk başda təhlükə heç nə görmürük. Eləcə də bu filmdə və yaxud da ki, Charles Mansonun da təriqətinə baxsaq, orada da bildiyiniz kimi, hətta Charles Manson həbsxanaya düşəndən sonra belə qadınlar onun dalınca gedirlər, ona məktublar yazırlar, ona yalvarırdılar. Yəni bir sözü ilə Charles Mansonun bir sözü ilə insanlar gedib cinayətlər eləyirdilər. Oradakı halüsinasiya yaradan dərmanların da təbii ki təsir var. Bir də təriqət olaraq Mansonda belə mənəvi boşluğu olan şəxsləri seçirdi. Bunu özümüzdə də əslində görə bilərik. Şəxsi münasibətlərdə də görə bilərik, qadın-kişi münasibətlərində də görə bilərik. Müəyyən bir dönəmdə boşluq hissimiz olanda, mənəvi boşluğumuz belə deyim, qarşı tərəfin sevgisinə daha istəkli oluruq. Çünki bir boşluqdayıq, o boşluğu doldurmaq üçün sevgiyə ehtiyacımız var. Yəni əslində sevdiyimiz sevgi istəyidir, aşiq olma istəyidir, aşiq olmuruq, aşiq olmağı istəyirik deyə o təklikdən belə deyimiz partnyorumuz olmadığı üçün buna bizim təbiətimiz, yəni qadın kişiyə, kişi qadına möhtac olduğu üçün bir növ bu tələbatdır və o boşluqda olanda daha qarşı tərəf bizi manipulyasiya edə bilər və yaxud da ki, boşluqda olanda, sevgi boşluğunda olanda daha çox yanlışlara, belə deyim, açıq oluruq. Yəni bu da belə bir dönəmdir. Danny dediyim kimi ailəsini itiribdi ki, ailəsini itirməsi barədə də sonunda deyəcəm. Başqa versiyaları var idi. O da mənə çox dəhşətli gəlmişdi. Və Danny'nin dediyim kimi ilk rəqs eləyirlər. Burada bunları içkilər təklif edir və o qədər də belə ciddi hadisələr baş vermir. İkinci günü hansı ki 90 ildən bir bu festival keçirilir və ikinci gün bir ritual izləyirik. Burada artıq biraz hekayə qəribələşməyə başlayır. Çünki iki nəfər 72 yaşında şəxs, bir qadın, bir kişi yüksək bir qayanın üstünə çıxaraq oradan intihar eləyirlər. Bu da bizə qəribə gəlir ki, bu necə bir festivaldır ki, rəqslər, gözəl musiqilər, ağ geyimlər, səliqəli ortam, amma eyni zamanda da qurban ritualı var. Paganist əslində rejissorun Ari Aster bu filmi bir neçə
təriqətdən, bir neçə filmdən belə deyim, təsirlənib, əsasən də təsirləndiyi film özündə dediyinə görə Wilkerman adlı bir film var. O filmə də biraz baxdım. Eynilə buradakı kimi ritual mövzusundadır. O filmdə də, Wilkermanda da qısaca özətini danışım. Bir cinayəti ritual edən bir qəsəbəyə gedir polis. Çünki cinayətin üstünü açmalıdır. Amma gedəndən sonra məlum olur ki, ortada heç bir cinayət yoxdur. Əksində o polisi o təriqətə qatmaq üçün, təriqətin bir üzvü eləmək üçün qurulmuş bir oyundur ki, Ari Aster də bu filmdən əsasən, yəni bir çox filmdən təsirlənib, mən əsasən bu filmdən təsirləndiyini deyir. Çünki burada da Dani əslində sonda təriqətin üzvünə çevrilir. Ortada bir festival yoxdur, çünki onlar bir festivala getmişlər. Əslində ortada qətliam var, qurbanlıq var, cinayət var və Dani'nin istəkli şəkildə bir yerə aidiyyat o zəifliyindən istifadə edib təriqətin üzvünə çevirirlər. Və ikinci gün dediyim kimi qurban səhnəsində bu Dani və dostlarından, sevgisinin dostlarından əlavə iki başqa cütlük də var. Onlar artıq buna etiraz eləyirlər qurbanlığa və orada deməli ağ geyimlilərdən birisi, yəni bu ritualı həyata keçirənlərdən birisi izah eləyir ki, burada qəribə heç bir şey yoxdur. Əslində onlar üçün bu intihar çox da dəyərli bir şeydir. Çünki həyatın müəyyən döngüsünə gəliblər, 72 yaşa gəliblər və artıq onlar özləri qocalmadan, xəstəlik tutmadan həyatın təbii axarına yəni gedərək özləri öz istəkləri ilə intihar edirlər. Çünki inanca görə dövr eləyir, yəni həyat, ölüm yoxdur, dövr eləyir. Onlar intihar eləyərək əslində ölmürlər, yeni bir başlanğıca addım atırlar. Və bu zirvəyə çatmaq da özü bu təriqətə görə qiymətli bir şeydir. Hətta orada da bu gənclərin arasından birisi deyir ki, bu onların inancıdır, onu da hörmət eləyib. Rast da maraqlı bir mövzudur ki, yəni inancıdır, amma digər insanları zəhərləyirlər, öz inanclarına çəkmək üçün manipulyasiya eləyirlər. Amma yəni görünürdə qız özü razıdır, özləri gənclərini istəyərək, bilərək ora getmişdilər. Yəni müzakirəli mövzu, dediyim kimi bütün dinlərdə, bütün təriqətlərdə demək olar ki, heç birisində zorlama yoxdur. Amma insanları bu tip manipulyasiya eləyirlər, görünürdə sənə gözəl, əslində qüsursuz görünən bir şey. Belə bu ortam, məsələn bu filmdə ortam çox qüsursuz idi. Dediyim kimi ideal, renkli, gül çiçək, gözəl musiqilər, təmiz yeməklər. Ortada bir təhlükəli bir şey görünmür, amma bu qədər bir şey idealdırsa, utopikdirsə, deməli ki, orada nəysə bir qüsur var, nəysə gizlətməyə çalışır bu qədər. Dinlər də belədir, yəni heç bir din sənə təhlükəliyəm, gəl mənə inan demir. Bütün dinlər cənnət vəd edir, yəni sənə yaxşı nəsə satır, sənə sevgi dini olaraq özünü təqdim edir, sən də inanırsan, amma nəticə olaraq reallığa baxanda dünyanın bütün gedişatında dinlər insanları birləşdirən yox, ayıran şeylər olub. Yəni insanlar din uğrunda bir-birlərinin inanclarına zidd olaraq bir-birlərini öldürüblər, savaşlar çıxardıblar. Amma dediyim kimi heç bir din də sənə demir ki, gəl mənə qoşul, ondan sonra şiddət öyrədəcəm, bir-birinizi öldürməyi öyrədəcəm. Yəni gözəl görünür ümumilikdə dinlərdə. Və ikinci gündəkindən sonra burada ən məni dəhşətə salan səhnələrdən biri, çünki Azərbaycanda çox eşitmişdim, buna magiya deyirdilər. Deməli, ritualların təsviri var. Bu təsvirlərdə filmin bir səhnələrində keçir. Qızların, kişilərin necə özlərini aşiq etdikləri rəsmlərlə təsvir edilibdir. Filmə baxanda bu səhnələr, bu rəsmlərə diqqətlə baxsınız, dəhşətə düşəcəksiniz. Göstərilir ki, birincidə o magiya dediyim qızın menstruasiya qanı oğlanın yeməyinə qatılır və bunu hamımızın bildiyi, hansı ki Rus magiyalarına deyirik, onlar bunu eləyir, belə bir cadugarlıq var. Həmən oğlan ona aşiq olur. Bu səhnədə əslində görə bilərik ki, hər kəsə limonad verilmişdi sarı rəngdə, amma Dani'nin sevgisi adlı yadına çıxdı. Onu bir qız yoldan çıxardır və o qızın da içkiyə baxanda görürsən ki, fərqli rəngdədir. Ona birinci o içkidən verilir və bir də burası daha çox iyrənc idi. Nəysə, burasını deməyim, yəni başqa bir yolla da
qadınlar kişilər özlərini aşiq eləyir. Daha mən dəhşətə düşürəm, bu da dinlərdə əslində var. Deməli, çünki başqa dinlə olan birisi ilə evlənməməlisən, öz dinindən olmalıdır ki, sənin dinin nəslin davam eləsin və s. Burada deməli bir kişi bir şey təqdim eləmişdi bu ailənin üzvlərinə. Deyir ki, biz əslində bizim tam olaraq nə deyim, yəni fizioloji olaraq xəstə uşağı, psixoloji qaydasında olmayan və yaxud da ki, əqli cəhətdən normal olmayan uşaqlar rəsmlər çəkirlər. Biz daha sonra o rəsmləri analiz edirik. Orada nə deyilmək istədiyini anlamağa çalışırıq. Nəyə görə uşağın xəstə olduğunu məsəl üçün soruşur. Deyir ki, bizdə öz aramızda yəni olur bu evlilik. Yəni bu adamlar bilərək qohum evliliyi edirlər. Uşağın xəstə olduğunu bilərək bunu edirlər. Bunda da səbəb o uşağın əgər bir əqli qüsuru varsa, deməli başqa bir gücü var. Stephen King'in film kitablarından danışanda da məsəl üçün demişdim. Stephen King'in deməli kitablarında çox vaxt qəhrəman hansısa fizioloji qüsuru olan bir obraz olur. O belə deyim, mübarizə aparan, qəhrəmanlıq eləyən şəxs zəifin Nietzsche'nin ən nifrət elədiyi şeydir. Yəni ki, bu zəifliyin romantikləşdirilməsi deyərdim. Yəni burada da qəsdən uşaqları elə xəstə eləyirlər, amma bir tərəfdən də məcburdurlar ki, kənardan adamlar alsınlar, yəni təriqətlərini aralarına başqa adamlar qatsınlar davam eləməsi üçün. Və Deni də dediyim kimi bu qurbanlarından birisidir. Və deməli bu filmdə Deninin sevgilisinin dostu olur, hansı ki filmin əvvəlində də görürük. İlk səhnələrdə Deni əzab çəkəndə ona deyir ki, mən də ailəmi itirmişəm. Bu təbii ki təsadüfi deyil. O istəyir ki, empatiya qursun, yaxınlıq qursun. Yəni sən əzab çəkirsən, insanlar nə vaxt bir-birlərinə yaxın olurlar? Eyni hissi yaşayanda, özəlliklə eyni kədəri bölüşəndə. Yəni sən əzab çəkirsən, mən əmin ol ki, səni anlaya bilirəm. Aramızda bir bağ yaransın, çünki mən də sənin kimi ailəmi itirmişəm. Burada bu tip manipulativ davranış eləyir Deniyə. İkinci dəfə yenidən o ritual olan yerdə yenidən bu mövzunu açır. Artıq Deni hirslənir, yəni bu səhnədə. Deyir ki, yenidən mən də ailəmi itirmişəm. Və dediyim kimi bu da təsadüfi deyil. Həmən adamın sonradan qəsdən bu adamların, bu Deninin sevgilisinin belə deyim arasına girdiyini anlayırıq. Əslində bir növ belə deyək, agent idi o, təriqəti üzv toplamaq üçün, gətirmək üçün. Və artıq deməli daha sonraki hadisələrin gedişatına qısaca danışsam, həmən Deninin sevgilisini cadu ilə, içkilərlə və s. artıq müdafiəsin belə deyim, dinlərdə də var bu və dərmanlar verirlər. Yəni özü də içki verəndə deyir ki, sənin müdafiə sistemini çökdürəcək. Yəni müdafiəsiz qalacaqsan. O içkini içəndən sonra anlayırıq ki, oğlan oradakı qızlardan biri ilə cinsi əlaqəyə girir. Bu cinsi əlaqə səhnəsi də çox dəhşətli idi əslində. Çılpaq qadınlardır və onların qarşısında çılpaq başqa bir qadın və oğlan belə ağlını itirmiş şəkildə itaətkarcasına heç bir yəni bir qəribəlik görmür bu durumda. Onu soyundururlar və onlar cinsi əlaqəyə girirlər. Oradakı çılpaq qadınların belə qəribə səslər çıxardırlar. Bunun özü hətta dediyim kimi filmin əsas mövzusu kollektivçilik və fərdlərdir. Yəni bir ehtiras yaşayanda belə, ehtiras səsi çıxardanda belə təklikdə çıxarda bilmirsən. Fərd olaraq sən sıfırsan. O təriqətin üzvü oldunsa, fərd olaraq heç nəsən. Əgər bir ehtiras səsi gələcəksə, ehtiras hissi olacaqsa, onu belə kollektiv halda duyurlar. Və yaxud da ki, başqa bir nümunə, Deni gəlir, bu səhnəni izləyir. Yəni sevgilisinin başqa bir qadına cinsi əlaqəyə girdiyi ayini görür və yenidən o boğulma hissini yaşayır. Daha sonra onun yanına qızlar alırlar və o boğulma anı da Deni ağladıqca digər qızlar da ona qoşulurlar. Yəni birlikdə ağlayaq. Sən
bu o deməkdir ki, sənin fərd olaraq, tək olaraq heç bir şey hiss eləyə bilməzsən. Ağlayacaqsa, birlikdə ağlayacağıq. Bunu şeylərdə çox vaxt görürəm, internetdə də bizdə Azərbaycanda da olmuşdu. Qrup halında ağlamaqlar, qışqırmaqlar. Yəni sən fərd olaraq sənin kimliyini bir növ qırırlar. Sən ağlaya belə bilməzsən, heç bir şey hiss edə bilməzsən. Ehtiras olursan, tutalım, cinsi əlaqədəsən, orqazm olursan, amma tək o hissi yaşaya bilməzsən. Sən ətrafında kollektiv şəkildə yaşayacaqsan. Kimlik silindi, kimlik aradan qalxdı və tamamilə tamamilə o toplumun robotlaşdırılmış bir insan yaradır o təriqət. Və Deni ilk dəfə burada hiss elətdirdikləri şey bilirsiniz nə idi? O ağrı çəkəndə onun sevgilisi, sadəcə sevgilisi var və onunla empatiya qura bilmirdi. Burada isə o kədər yaşayır və öz kədərini digər təriqət üzrə digər qızlarla bölüşür. Yəni kimsə onu anladı. Bu nə deməkdir? Deni artıq aidiyyətlıq hiss elədi. Özünü bura ailəyə hiss elədi. Filmin başında da, girişdə də görürük ki, Denini qarşılayanda dostları ilə, o qarşılayan kişilərdən birisi hamısına salam verir. Deniyə isə qucaqlayır. Yəni tamamilə fərqli bir münasibət göstərir. Xüsusi münasibət göstərir və deyir ki, evinə xoş gəldin. Bunların hamısı göstərir ki, təsadüfi deyil Deninin orada olması. Buna görə də versiyalardan birində var ki, əslində Deninin ailəsini öldürən də elə bacısı yox, elə bu təriqət üzvüdür. Sırf Deni kimsəsiz qalsın, mənəvi böhran yaşasın, o boşluğu yaşasın, yəni müdafiəsiz qalsın və bir aidiyyətlıq axtarsın. Yəni harası aid olma hissi, ailəsi ölsün ki, bir ailəyə ehtiyac duysun və dediyim kimi, yəni bu halda belə boşluq anında daha manipulyasiyaya yatqın olursan. Yəni o aid olma hissi sənin gözünü kör eləyir. Sən düşündüyün şey, insanlar burada özlərini atdılar, öldürdülər, burada nəsə anormallıq var, yox. Deyirsən ki, amma bu onların inancıdır, olsun. Sonradan sən də o intihar eləyən böyük ehtimalla Den orada yaşamağa başlayacaq və orada 72 yaşında artıq intihar eləyəcək. Yəni özü ona dönüşür. Çünki bu təriqət Deniyə nə verdi? Deninin axtardığın. Deni boşluqdaydı, heç bir yerə aid deyildi və artıq bu təriqətin üzvüdür. O kədərlənəndə belə artıq ətrafında onlarla qızlar onunla empatiya qurur, o tək kədərlənmir. Yəni tək deyil. Buna sənə təriqət inandırır və May kraliçası seçilir. Çünki 90 ildən bir bu festival keçirilir və burada May kraliçası seçilir və seçilən kraliça da Deni olur və daha sonraki səhnələrdə də başına çələnglər taxırlar, ağappaq onu da geydirirlər. Yəni məhsumlaşıb bir növ. Məhsumlaşmaq da dediyim kimi əslində canavarlaşmağın göstəricisi. O canavarlığın gizlətsin deyə məsum İsa, Antixristi danışanda demişdim ki, Antixrist nə idi? Saxta İsa peyğəmbər idi. Yəni olduğu kimi yox, məsum İsa peyğəmbər nə idi? Kim idi daha doğrusu? İsa peyğəmbər məsum idi. İnsanların bağışlanması üçün öz canını qurban verən, insanlara fəda eləyən özünü məsum idi. Antixrist də onun cildində, yəni bir məsumun cildində peyda olacaq qiyamət günü. Yəni olduğu kimi yox, daha gözəl, saf bir obrazda. Buradakı obrazlarında hər biri eləcə məsum obrazına bürünmüşdür və Deni də filmin sonunda özləri kimi geyindirirlər, başına çələng tapırlar. May kraliçası seçilir və May kraliçası seçiləndən sonra da dediyim kimi sevgilisinin xəyanət elədiyini görür və May kraliçası olmanın da özəlliyi budur ki, artıq sən birinin qurban veriləcək bir şəxsi, sonuncu şəxsi 9 nəfər qurban veriləcək, sonuncunu seçmək şansın olur və o sevgilisini qurban seçir və oğlanı ayı dərisinin içinə geydirərək oğlanı sarı rəngdə günəşin belə paqanizmdə təbiət çox bilirik. Paqanizm inancında təbiət, dönüşüm var. Təbiətə inanırlar. Çünki dönüşüm nə deməkdir? Yox oluş yoxdur dediyim kimi. Günəş də dairəvidir. Yəni bunlar heç vaxt yox olmur. Yenidən həyata gəlir. Sarı rəng də bunun simvoluydu və onu sarı rəngdə bir məbədə ayı dərisinin içərisində yerləşdirirlər və həmən adamı sonucu qurban olaraq yandırırlar.
Və Deninin sonda, eyni Omen filmində Antikristdə necə uşaq sonda gülürdü, biz ancaq onda anlayırdıq ki, o məsum deyil, o əslində şeytanmış. Burada da çox ikonik bir gülüşü ilə, Deninin gülüşü ilə, hansı ki birinci çaşqınlıq içərisindədir. Amma artıq aidiyyətlıq tapıb, yəni bir topluma artıq aiddir. Artıq o fərd olmamağın, fərd olmaq nə deməkdir? Tək olmaq deməkdir. Kollektivlərdən ayrı olmaq, tək olmaq da daha ağrılı olur. Məsələn, dahilərlə bağlı həmişə deyirlər ki, dahi insanlar yalnızlığa daha çox meylli olurlar. Çünki dediyim kimi fərdlər və kütlələr var. Bu da yetişdirmə tərzi ilə də bağlı olur. Fərd kimi bir uşağı böyütmək başqa şeydir. Kütlə halında sorğulamadan böyütmək başqa şeydir. Yəni fərd olaraq böyütmək daha yalnız və daha bədbəxt olmaq deməkdir. Amma artıq Deni o fərdliyini itirib, kimliyini itirdi və bir topluma, bir təriqətə üzv oldu və bunun xoşbəxtliyi, canavara dönüşməyin xoşbəxtliyini duyur. Üzündəki son gülümsəmə çox ikonik idi ki, mən o gülümsəməni hicablıların, nur üzlü hicablıların gülümsəməsinə bənzədirəm. Çünki onların da üzündə belə xüsusi hicablılara fikir versəz, hicab taxan qadınlara çox saf görünürlər. Çox saf, məsum, təmiz görünürlər və üzlərində də heç bir mənası olmayan qəribə bir gülümsəmə var. Yəni mənim beynim yoxdur gülümsəməsidir. Hamısının gülümsəməsi çünki bir-birinin eynisidir. Sırf onların gülümsəmələrini belə müqayisə eləyib əslində inandıqları ideologiyaların onları çevirdiyi canavarı, yəni o gözəlliyin altındakı o canavarı görə bilərik. Özəlliklə o gülümsəməni dediyim kimi hicablı gülümsəməsinə bənzətdim. Nur üzlü bir üzlə final elədi film. Yəni dediyim kimi tamamilə yeni bir janr idi. Bu janrda, bu yəni gözəl görüntülərdə film izləməmişdim ki, xüsusən bu film, yəni mənə görə bir yenilik idi. Bilmirəm başqa bu tip janr varmı, amma olsaydı böyük ehtimalla qorxu filmlərini çox sevdiyim üçün mən görərdim. Yəni izlənilməyə mənə görə dəyər. Əsasən o manipulativ hissəsini, dinlərin də, təriqətlərin də, inancların da əslində həmişə dediyim kimi belə bir saxta görüntüsü olur. Yenə də təkrar edirəm, heç bir din mən təhlükəliyəm, ölümə, itmə və yaxud da ki, məsələn, orada qurban səhnəsi var idi. Onu izləyəndə tutalım bir müsəlman düşünə bilər ki, necə dəhşətli bir şeydir orada. İnsanlar özlərini atdılar qurban vermə ritualın. Amma belə deyək, İslamda da tutalım, qurban ritualı var Yəhudilikdən, onun da öncəsindən Şumer tarixinə qədər gedir. Yenə də deyirəm, dinlərdəki bir çox ritualların kökü daha dərinlərə gedir, keçmişə gedir, İslamdan əvvəl də olubdur. Və məsələn, qurban heyvan ritualı var. Amma düşünə bilərsiniz ki, amma qoyun kəsməklə insan qurban vermək fərqli şeydir. Amma nəyə görə fərqli şeydir? Yəni bu haqda məncə heç kim düşünmür. Çünki bir insanı bir qoyundan üstün eləyən nədir? Belə baxanda qoyun daha faydalıdır. Çünki ən azından süd verir və yaxud da ki, qoyun süd verir, heç bilmirəm. Qoyun daha faydalıdır. Yunu var deyək və yaxud da ki, nəyə görə qəbul eləmirik? Çünki insan ağrı çəkir deyə qurban vermə prosesi, amma heyvanlar da ağrı çəkir. Yəni məsələn bitkiləri həmişə deyirlər ki, xüsusi şəkildə veganlarla müzakirə aparanda deyirlər ki, heyvan ağrı çəkir deyə biz heyvan yeməkdən imtina ediriksə, onda niyə bitkilər yeyirik? Bitki də canlıdır. Çünki bitkinin siniri olmur. Heyvanın isə insan kimi siniri var. Siniri olması o deməkdir ki, heyvan da insan kimi ağrı çəkir. Sadəcə olaraq fərq ondadır ki, heyvanın dili yoxdur, ağrısını deyə bilmir. Yəni nəyə görə biz düşünürük ki, heyvan qurbanı gözəl bir şeydir, İslamın gözəlliyidir, amma insan qurban vermək dəhşətli bir şeydir. Və yaxud da ki, satanistlərlə bağlı video çəkmişdim, məsəl üçün onların ritualları ilə bağlı belə bir inanc var ki, satanistlər pişik kəsir. Mənə məsəl üçün bunu deyəndə qəribə olmuşdum ki, amma bu ritual, heyvan ritualı İslamda da var. Onlar da qoyun kəsir tutan. Fərqi nədir ki? İkisi də heyvandır belə baxanda. Buna gülürsənsə, buna qorxunc deyirsənsə, amma özün də bu şeyi
qoyunları kəsirsən, inəyi kəsirsən və yaxud da ki, bunlar o deməkdir ki, bu şey normallaşdırılıbdır, cəmiyyət tərəfindən normallaşdırılır. Yəni qurbanlıq pişik kəsmək olsaydı, böyük ehtimalla biz indi qurbanlıqda pişik kəsəcəkdik. Yəni normal nəyə görədir, kimə görədir? Belə, yəni bu filmdə bir qızın, kimsəsiz bir qalan qızın bir tərəqqət tərəfindən öz tərəflərinə çəkilməsi. Filmin də ən mənə dəhşətli, qorxulu gələn hissəsi o idi ki, variantların birində bizi düşündürür ki, əslində Deni təbii ki, filmin başlanğıcından gördüyümüz kimi təsadüfi seçilməmişdi. Ola bilər ki, onun ailəsində sırf özü müdafiəsiz qalsın və təriqətə qəbul görsün deyə, yəni boşluğa düşsün deyə elə təriqət tərəfindən öldürüldüyü deyilir. Bu qədər.